Güreş'in baş sponsoru Berga Çayları. Sponsorlar Bizim Tarla ve Bizim Süfre. Nuranın Mətbəxi. Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Sizə uğurlu gün arzulayıram. ATV kanalında Nuranın Mətbəxi verilişi başladı. Hər şənbə 5-in yarısında biz sizinlə görüşürük və bugün bizim çox sevdiyim bir dostum, mənim qonağımdır. Əkbər Əliyevi təqdim etmək istəyirəm. Əkbər, xoş gəlmişsən, necəsən, əhval ruhiyyə necədir? Hər şey əladır, xoş günümüzə gələk. Həqiqətən mən sən danışanda mən fikirləşirəm ki, mənim dostumun uğuru öz uğurum kimi hesab edirəm. Nura, xeyirli olsun. Təşəkkür edirəm. Sənin mətbəxin fərqli olacaq, mən bilirəm bunu. Fərqli olacaq, fərqli reseplərimiz var. Təranə xanım, salamladın tamaşaçılarımızı, qonağımız. Təranə xanımın danışmaqla arası yoxdur. O ancaq mətbəxdə öz fərasətini göstərə bilir. Deməli, çox maraqlı bir reseptimiz var. Mən neçə illərdir ki, Təranə xanımla bərabər yayda bağlayırıq, banka bağlayırıq, bax belə bankalara, bunu saxlayırıq, bütün qışı yeyirik və mənim nə qədər rəfiqələrim var, həkim bir rəfiqəm var, Rena xanım, buradan onu salamlayıram. Həmişə mənə deyir ki, deyirəm sənə nə alım gətirim. Deyir ki, ancaq mənə o qırmızı bibərdən gətir. Deməli, bibəri, bir də paştet hazırlayacaq. Paştet dediyimiz, yəni burada heyvan əti, heç nə yoxdur. Bildiyiniz ağ lobyadan, qozdan hazırlanan bir paştetdir. Çox dadlıdır. Əslində, Nuru, sən həmişə seçirsən ki, yeməklər çox orqanik və faydalı olsun. Faydalı, orqanik. Mən səni neçə illər tanıyam, sən belə, yəni, lazımsız olmayan yeməkləri heç ümumiyyətcə, yəni, ac olsam belə yemirəm. Ac olsam belə yemirəm. Sən mən inanıram ki, bugünkü yemək çox çox fərqli olacaq. Mən də onun dadına baxacağam mütləq. Aha. Biz işimizə başlamazdan əvvəl, resepti deməzdən əvvəl mən sənə çay dəmləyəcəm. Mütləq. Hansı çaylardan sevirsən, bax burada seç. Yəni burada sponsor olan yerdə mən demirəm ki, mən həmişə evdə Berga çaylarına üstünlük verirəm və mən bugün fərq eləməz, hansı bir növ olsa, mən Berga çayından içə bilərəm. Mən sənə bu Royal Ceremony, bu çox gözəl bir çaydır, çox dadlı bir çaydır. Mən bir bergamot içirəm, bir də ki Royal Ceremony çayını. Çox gözəl. Bugün sənin üçün Royal Ceremony dəmləyəcəm. Və onun yanında bizim tarla, yenə deyirəm, burada sponsor söhbəti deyil. Yəni evdə də, yəni bütün bizim tarla firmasından bütün çeşidlər mən istifadə edirəm. Bugün zəhmət olmasa mənim bu çayla əncil müəssisi, zəhmət olmasa. Əncil burada. Bəli, bəli. Təranə, bir dənə sən mürəbbə qabını mənə uzaq oradan, təşəkkür edirəm. Təranə, bir dənə əncil. Mən də çayı dəmləyə-dəmləyə danışaq. Bugün bizə nə lazım olacaq? Deməli, bu qırmızı bibərdən hazırladığımız soğuk qəlyanaltı deyim mən buna. Türk mətbəxində də var. Türklər də bu qırmızı bibəri çox istifadə edirlər. Bilirsiniz ki, tərkibi vitamin C-də, ən çox vitamin C nə portağaldadır, nə kivi-dədir, balqar bibərindədir. Yəni, bunu biləsiniz. Əgər vitamin C çatışmaması kimdəsə varsa, qırmızı, yaşıl, balqar bibərindən istifadə eləyə bilərsiniz. Acılı sevənlər hətta acı bibər də əlavə eləyə bilərlər. Mən evdə bax bunu yayda bağladığımı hazır gətirmişim. Çünki bu ya banka bağlayıb saxlayırıq bunu qışa, ya da ki hazırlananda soyduğunuzda ən az 8 saat bir gün qalmalıdır ki özünü tutsun. Çünki bura bizə lazım olacaq duru yağ, sirkə, duz, istiyor, sarımsaq, limon, cəfəri, limon. Belə. Əslində, sən neçə illər yəni bu proyektdəsən, yəni nə barədə, yəni sənə bu mətbəxt işi çox yaraşır. Yəni, qıraqdan insanlar elə bilirlər ki, Nura geyinir, keçinir, mahnı oxuyur, amma yəni hər qabiliyyəti yoxdur. Amma əslində, mən dostlarıma demək istəyirəm, yəni bizi izləyən insanlara, Nuranın əlləri qızıl, qızıl. Yəni, həm də sənin əllərinin duzla. O duz, mən yəni... Əllərin duzu, can, dəsnə, dəsnə. Yəni, qəbələrdə sənin evində qonaq olmuşdur. Yəni, görmüşəm, dadmışam. Sən bizim evlə bir dəfə olmamışsan, çox qonaq olmuşsan. David anadan olanda hər gün gəlirdin. Deməli, David təzə anadan olmuşdu.
ürəyim nəsə istəyirdi. Həvəsim olmurdu harasa getməyə. Dostlarıma bir necə əmrudum. Mən qarpuz istəyirəm, al qarpuz yadındadır. Yadındadır, hər şey yadındadır. Qarpuz alıb. Əlim qolum var olsun. Həqiqətən mən Nuranın mətbəxi çox fərqlidir, çox dadlıdır və faydalıdır. Faydalı, orqanik. Bu faydalıdır, bəli. Demək olar ki, bizdə ümumiyyətlə evdə ət soyuq heç bir şeydir, mən bişirmirəm, ancaq davet yiyəndə. Amma, deməli, bir dən bunu tez yandırım. Bəlkə mən sənə kömək eləyim, Nuran? Yox canım mən. Artıq vərdiş halına alıb, gələn qonaqlara özüm çay dəmləyirəm, Berqa çayından geçən-geçən, dağıtdı-dağıtdı. Mənim üçün maraqlıdır, Nuru, bu yemək hansı ölkənin yeməyidir? Yoxsa sən özün, yəni, özün fikirləşdin, özün hazırladın ki, yəni, bugün bu yeməyi sən bizə təqdim eləyəsən? Yəni, bu... Əkbər, bilsən necə olur? Əslində, belə deyim də, baxırsan, homus var, noxuddan hazırlanır. Mən elə bilirdim, o ərəblərindir. Sonra baxdım ki, yox, Yunanlar da bunu istifadə edir və onlar deyir, bizimdir, türklər də onu istifadə edir. Yəni, sırf bilmək olmur. Yəni, baxıram ki, bunu türklər də istifadə edir, italyanlar da istifadə edir. Yəni, eyni. İtalyanlarda sadəcə olaraq alma sirkəsinin yerinə balzamik deyirləri, balzamik sos, sirkəsi. Olur, biraz neysə ingrediyent dəyişikliyi olur, amma sırf hara məxsusdur bu deyə bilmirəm. Çünki məncə Avropada da, Türkiyədə də bu istifadə olur. Yəni, mən görürəm çeşidlər limon var, yumurta var, yəni kök var. Yox, bu soğandır. Bu bizim paştetə lazım olacaq. İndi biz bunu hazırlayırıq, sən bunu hazırlayırsan. Çox maraqlıdır. Yəni, axırı necə olacaq, çox mənim üçün maraqlıdır. Onsuz da hazırını gətirmişəm evdən. Bunu balkonumda, mən bir şkafım var, orada bağlayırıq. Belə geçə-geçə bankala. Bankala. Yəni ki, niyə görə mən yayda banka bağlayıram? Bir çoxu başa düşmür onu. Deməli, mürəbbədir, belə şeylərdir, kompotdur, bunları almaq olur. Amma ki, yəni bizim tarlada zətən orqanik məhsullardan bağlayırlar onu. Amma bəzi şeylər var ki, sırf mənim ağız dadıma uyğun. Yayda onu həm qiyməti sərfəli olur, həm orqanik olur. Bilirsən ki, vitamin də günəşdən alır da. Bəs həmən o vitaminlərini almaq üçün qışda gərək yayda yetişən məhsulları, orqanik yetişən dərmansız məhsulları götürəsiniz, alasınız, bağlayasınız ki, qışda da həmən vitaminlərdən belə istifadə, orqanik istifadə edir. Maşallah, sənin qrafikin, iş qrafikin yəni çox yəni doludur da, yəni demək istəyir. Sən bunları necə, yəni hansı vaxtda bağlayırsın? Tərazi ilə bir yerdə çatdırır onlar. Maşallah, maşallah. Ay, təşəkkür edirəm. Sən çayın bir 5 dəqiqə soyana ki, qaynar. Berqanın rəngi də gözəldir. Rəngi də gözəldir, ətri də gözəldir. Çox sağ ol, Nura. Bəlkə bir mahnı oxuyasan? Oxuyum sizin üçün, buyurun. Gəlmişkən, bizi feyziyab edəsin. Buyurun, çox... Mənim sevimli mahnımı nə vaxt oxuyacaqsan, axırda yayındır. Bu verilişdə mən mütləq o mahnını ifa eləyərim, mütləq. Balam gülü bitendi balam elim çatandı ünüm yetendi bura vetendi bura vetendi Kəpəs ucadı, ucadı, yarım ucadı Yolu xalçadı, xalçadı, yarım xalçadı Gülü gönçədi, gönçədi, yarım gönçədi Gedən gözəlin gözəli, eli gəncədi Gedən gözəlin gözəli, eli gəncədi
balam arazdı. Suyu da yazdı, da yazdı, balam da yazdı. Gemi buz tutur, buz tutur, balam buz tutur. Neydim ayazdı, ayazdı, neydim ayazdı. Neydim ayazdı, ayazdı, neydim ayazdı. Bura betendi, gülü bitendi. Elim çatan. Bu el şuşadı, şuşadı, yarım şuşadı. Güzel şuşadı, şuşadı, yarım şuşadı. Üzme gülünü, gülünü, yarım gülünü. Gülü koşadı, koşadı, güzel şuşadı. Gülü koşadı, koşadı, güzel şuşadı. Şekidi, şekidi, balam şekidi. Güzel şekidi, şekidi, balam şekidi. Yine dünyadan, dünyadan, balam dünyadan. Ezel şekidi, şekidi, güzel şekidi. Ezel şekidi, şekidi, güzel şekidi. Bura beten. Çatandı, ölüm yetendi. Bura betendi, bura betendi. Bura betendi, bura betendi. Bura betendi, balam. Gülü bitendi, balam. Elim çatandı, günüm yetendi. Bura betendi, bura betendi. Sevdiğim anlardan biri, Akif İstanbul'un bir parından biri. Bura vetende esir yaz bu havası var bu mahmide. Niyeyse göre sazın sesi gelende benim için yaz canlanır gözümün önünde, tabiat canlanır. Hem de bu mahmide senin verilişine çok yakışır. Ya. Çünkü burada mətbəxte, yani bizim bölgelerimizin de yemekleri mütlif olmalı sənim verilişində. Mən inanıram ki, gələn verilişdə... Valla bizim bölgelerde hamısı yağlı değiller, toyulur. Çok sağ olun. Deməli belə, resepti çok kısa mən sizə bir dənə deyim. Biz önceden burada vaxtımızı itirməyək deyə kırmızı biberleri kebap eləmişik. Yani ya dəmirin üstünde, ya sobada, kim necə bacarırsa. Onu geçen qabını təmizlədi, tumlarını təmizlədi. Baxın, belə bir hala gətirdi. Belə bir hala gətirdi. İndi Tərənə xanım sarımsağı doğruyur. Bunu belə geçen bankalara yığacaq. Bu bankanı yumaq lazımdır Tərənə. Yani sen bağladığın bankada olan tam eyni şey, tam. Yani sen indi halalda insanları bu tutup sadece bu hele özünü tutmuyor. Yani böyle çıkır ki sen kışa hazırlık. Bunu geç.
Yani bu aslında kışa hazırlık değil. Bunu yazda, yayda, evde, gündelik işte diyebilirsin. Ben yani çok tez başa gelir. Biberi götürdün, kavab elədin, qabığını soydun, hazır. Cəhbəri gedir, sarımsak gedir, zeytinyağı, sirke, duz istiyor, limon. Bu kadar asan. Əla. Elbette ki sponsorlarımız hakkında da az. Çayı soymuyor. Yo yo, her şey əladır, bizim her şey baş super. Sponsorumuzdur Berga. Maşallah. Baş sponsorumuzdur. Çok güzeldi. Yani yəqin ki bilenler bilir ki bizim verilişdə də, mən evdə də, Ekber də bayağı dedi ki sponsorumuzdur deyə demirəm, amma Berga çayları içirəm. Azərbaycanı dünyaya tanıdan bir brenddir Berga çayı. Bəli. Çünkü dünyanın harasına geçsək, siz orada Berga çayını tapıb ala bilərsiniz. Mən Berganı Gürcistan'da içmişim. Yani ben özüm aparmamışam Berganı. Yani, ama Gürcistan'da mənə təklif edilir. Berganın neçə növ çeşitleri var. Nə bilim, yaşlı var, güllü çiçəklisi var, ədliyyatlısı var. Her cür karışımı, English breakfast, Earl Grey. Yani ürəyiniz isteyen dadları Berga çaylarını alıp dada bilirsiniz. Əhvalınız güzel olsun her zaman. Çaydır, kofidir. Kofi biraz ziyandır deyə. Kofini sevenler var. Aslında ama, kofini sevmiyorum. Hə, kofi biraz mədəyə ziyandır deyə. Çay en yaxşıdır. Azərbaycan bizimki çaydır da. Mütləq çay olmalıdır. Berga'ya baş sponsorunuza təşəkkürümü bildirirəm. Bax, Əkbər indi bizim tarlanın əncil mürəbbəsinin dadına baxır. O bir sponsorumuz da bizim tarladır. Görürsünüz orada bir çox çeşitleri var mürəbbələrin. Hər zaman deyirəm, yayda meyvəni bişirməyə, ged mağazadan al, gətir, yu, təmizlə, bilmirəm, al gilasın, tumunu çıxar, neyinə bu əziyyətə dəyməz, vaxta dəyməz. Ekoloji təmiz bir produkt. Ekoloji təmiz bizim tarla, yəni ki, bizim üçün bu işlərin hamısını görüb, bizi düşünərək mağazalarda var, qiyməti də çox münasibdir. Və bizim süfrə, bax gör neçə çeşit burada sosları var. Bilirsən ki, ne yemek olursa olsa ona dad dadmak istəyirsənsə, hər hansı bir sosu yanına koyan kimi elə bir restorandasın. Evinizdə sanki restorandasınız kimi övladlarınıza, həyat yoldaşına yemek hazırlaya bilərsiniz. Yanında bizim süfrənin sosları olmaq şərtilə. Onda yeməkləriniz daha da dadlı olacaq, daha da bəyəniləcək. Deməli, biz indi neyin edirik? Bunu qoyuruq belə bankaya. Yəni evdə yiyəcəksiniz, sarımsağı artıq əlavə eləmişsiniz. Mənim üçün çox maraqlıdır bu. Ümumiyyəcən sən, siz orada nə... Əllərim təmizdir, mən... əlimi yuxuşam. Mən əlcəklə evdə yemək pişirmirəm. Mən çay, baxarım sizə. Sarımsağ bəs eləyəcək. Sarımsağ bəsdir məncə. Sarımsağ bəsdir. O belə layla yığırsan içinə bunu, keşəndən belə. Oy, bu çok mükemmel bir... Şimdi ben onu vereceğim, dadına bakacaksın, özün göreceksin ki doğrudan da mükemmel bir dadlı. İçine limon dilimleri de, su da çok güzeldi. Kırmızı balgam biberini zaten evde kebap eleyende böyle qonşulara gelir kokusu. O kadar güzel iyi gelir ki. Bak bu böyle, bu demek olar ki hazırdır. Ama birinci defa görürüm ki böyle bir şeyin, yani limon katırsanız. Ha, ben limon vururum. Onun tamını daha da güzel. Ben sana bir söz diyeyim. Sarımsak, limon her hansı bir yemeğe kattıkta yemeğin dadını daha da açır. Bütün ingredientlerin dadını açır. Aha. Daha da onu tamlı eləyir, güzel eləyir. Bura deməli biz əlavə eləyəcəyik. Evde armudu stakanınız varsa, armudu stakanın yarısından biraz az sirke əlavə eləyirik. Bir kaşık mənə duz, bir kaşık da belə sirkəni əlavə elədik. Duru yağ, amma zeytun yağı əlavə etməyin. Zeytun yağı donur. Siz bunu sorun soyuducuda saxladığınız zaman zeytun yağı dona bilər. Ona görə mən qarğıdalı yağından istifadə edirəm. Eyni qaydada sirkəni nə qədər əlavə etmişsə, yağı da o qədər əlavə edirsiniz. Bir çay kaşığı duz, bir çay kaşığı şəkər tozu. Ki biz gətirməmişik düzdür. Dəndən olan istiot var. Duşsuz istiot. Ondan da əlavə etmək lazımdır. Bunu deməli əgər bağlayacaqsınızsa, bunu qoyursunuz, qaynadırsınız. Bilirsən də banka necə bağlayır. Qazana su yığırsınız, bunu qoyursunuz, yarım saat qaynadırsınız, ağzını möhkəm bağlayıb çevirirsiniz və bütün qışı bunu yiyə bilərsiniz. Çox dadlıdır. İndi mən sənin üçün sən orada boş qaba var. Onu gətir bura. Sənin üçün bir dənə çörək qızardım mən tez.
İndiyse ATV telekanalında reklamlar. Verilişin baş sponsoru Berga Çayları. Sponsorlar Bizim Tarla ve Bizim Süfre. Nuranın Mətbəxi. Reklamlar bitti. Nuranın Mətbəxi bütün heyecanıyla devam edir. Ama ben burada acı əlavə etmişim. Yok, problem yok. Acı biberi de kebap eləyib. Bizim tarlanı əlavə etmişim. Eğer acını sevən varsa, onlar eləyib. Nerede çayla beraber bununla yiyeceğim. Limonu da var. Ben sen şu çöreği kızardıram orada. Duru yağda. Koydum kızarmaya. Yani sen bilirsin. Vəhsinə. Bence yeter. Babacık. Dadı çok keşengdi. Özüm de yemek istedim. Bilmiyorum ama yoksa Allah'ım. Çok mükemmel bir şeydi. Çok mesela şu tez burada bir tane çöreği kızardı verirəm. Bak tez. Ümumiyyətcə, Nura, bu səhər yeməyini daxil etmək olar, yoxsa... Yox, orada yana, sirke var deyə, onu belə deyim də, yeməyi masaya verəndə necə salat, qəliyən altı falan belə bəzəmək üçün. Onu masaya qoyanda, onu yeyir, qalan şeylər qalır. Amma indi bir qəliyən altı hazırlıdır. Əslində, sənin tamamlıqlarına elə səhərdə yemək olar. Lobyadan hazırlanacaq. İndi hal-hazırda tərana soğan doğruyur, gözümüz yaşarmasın. Deməli, soğan kök gedir bura. Soğanı doğrayacaq kökü, onu yağda qovuracaq. Sonra hazır bizim tarlanın, bax, belə ağ lobyası var. Yəni, evdə lobya qaynatmaya ehtiyacı yoxdur. Belə o lobyanı əlavə eləyəcək. Quzu biz gecədən istadırıq. Bir dənə kamera bunu çəksin. Adi quzu alırıq, gecədən istadırıq. Niyə görə? Qabını soğumaq üçün, bax, artıq burada soğumuş var. Yəni, təmiz olsun. Evdən təmizləyib, yəni, qırmış. Amma hazırdır qozlar, yəni, təmiz qozlar da var. Məncə, özümüz eləyəndə daha dadlı olur, daha şey olur, belə, ürəyə yatımlı olur. İndi bu qozdur, kök soğan qızaracaq, sonra lobyadır, qozdur, başqa nə gedirdi ora? Çünkü lobya, kök, soğan. Bunlar hamısı blenderdan geçir, duz istiyor. Bu da paşetdə çörəyin üstüne çekip yiysen çok tatlı paşetdir. Mende bir neçə növü var. Hətta konservadan belə hazırlamaq mümkündür. O konserva şikolatlar var, hə? Bak onu da blenderdan yumurta qaynadırsan, elə geçen kökü qaynadırsan, hamısını blenderdan keçirdiysen o da paşetdir. O da bir cür paşetdir. Fərqli-fərqli paşetlər hazırlamaq olar. Ama bizə həmişə deyirdilər, ciğərdən olsun, içində tərəyağı olsun, bilmirəm nə, bütün kaloridir onlar hamısı, amma bu kalori... Amma doğru dönə, yemirsən belə başlamaq. Yox, yemin, axı, eydan əti yemirəm. Bu dəhşətdir də qızı da, bu çox şey, məhz qonaqlıqda səni dəvət eləndə sən nə yiyirsən bura? Orada sənin dəndə boş qabın var, orada gətir bura. Yaşı, qonaqlıqda səni dəvət eləndə, orada nə yiyirsən? Qonaqlıqda nə yiyirəm? Yəni hansı bir ad gündə, hansı bir gözəl bir, ünlü bir yəni yerdə, hansı bir məkanda, orada yeməklər, çeşidlər var. Sən orada mütləq nəsə deməlisən ki, ayrıca sənə yeməklər gətirsinlər. Nə edirsən? Mən gedirəm pomidor, piyaz, uzaq başı kartof qızartması yiyə bilərəm. Ya da yumurta pomidor. Ha, amma evdə mən başqa cür onu hazıram. Məndə air fryer var, yaxsız falan atıram içinə. Keşəng o qızarır orada, yaxsız onu elə yiyə bilərəm. Görürəm, hərdən görürəm, mən səni Instagramda izləyirəm. Əyləş. Aha. Əyləş, bunun dadına bax, amma doğrunu söylə, dadı necə? Yaxşı. Düzlüdür dadı necədir? Mütləq, düzlüdür. Nəlbəkini götürsənə rahat olsun. Deməli, Fəranə xanım indi kökü sürtkəcdən keçirir. Bunu artıq biz istifadə etdik, bunu qoyaq bura, bizə mani olmasın. Sonra bizə lazım olacaq, soğan artıq qoydum, kökü indi qoyuruq qovulmağa. Başqa nə edəcəyik? Bunu qızardım mən. Biraz da yapmaz. Nuri, sen bunu evde hazırlayırdın, ha? Ha, onu biz yayda hazırlamışıq. Keçəli mama, yayda. Mama kömək eləyir, yoksa sen özün her şeyi edirsin? Yok, Tərəninlə ikimiz. Mənim mamamın öyle şeylerin arası evde... yoktu. Mənim mamam ev işlerini sevmir. Şimdi bakacak, əsəbləşəcək, diyecek niye dedin? Mənim mamam ev işlerini sevmir. Ona göre... Nurana bak. Məni dəvət edirsən özür. Geçen yemeği pişirə bilir, ama pişirmir mama. Çok güzeldi, Nura. Bəndim. Yani Efir'e göre mən demirəm ona.
Yani bu cür yemeklere ben çok üstünü veririm. Evde var, evde var. Hani galip bir yaş kahve. Bir den vereceğim. Sor, 100 var. Çok mükemmeldi, çok faydalı da, tatlıydı. Yani onun ara sıra hem burada böyle geçen o bankalardan hansını ki biz evde bağlıyoruz. Yani farklı bir şeyler de. Bunu yani mağazada satmıyorlar. Bu şeyler yoktu. Bunlar farklı bir tadlardı. Hansını ki perfect. Aha. Yani biraz yayda acılığı var. Acılığı var bizim ya çünkü acı biber kebap eylemişik. Ama bir sen yiyince yandırmır. Böyle lök gibi. Biraz yandırır, biraz, keçir gelir. Çok. O çok kalmır ağzımda. Yani pis olsaydı ben ikincini yemezdim. Onu görüyorum. Ama ye, yani inan ki yayda yetişen, güneşin altında yetişen kırmızı biberler de orada. Nuri sen bu verişi çoktan açmalıydın. Sen bilirsen bu. Hamı değildi, hamı insanlar niye göre böyle geç böyle verişleri açıldı? Kazım sağ olsun, Kazım Süphan. Kazım sağ olsun, Kazım Süphan dedi sen mütlak ekleşmalı. İnan ki böyle bir kamandayla iştirsen sen, böyle bir peşekar insanlarla iştirsen. Özel medya, özel medya, Cihan Bey, Kazım Süphan. Özel medyada ben bir defa olmuşum verişte. Çekiliş, ümumiyetçen kamanda ve ümumiyetçen bu ekip. Sağ olsun. Kamanda, kamanda çok bağlı. Çok bağlı. İşlediğin insanlarla gerek güzel münasebetin olsun. Ve sen çok düzgün insanlardan bu verilişi açtın. Kazım da dostumuz özel var. Özel var oğlum, özel meyze. Çok sağ ol. Tuzu istiyordu, unutmuyor Terane. Demeli, Ekber sen bana de görüm, sen ne yiyirsen, ne yemirsen, neyi sevmirsen. Ümumiyetle rasyonunda yoktu. Bak, ben mesela bu Japon, Kitay, yemeklere üstünü vermirəm. Yapon Çin yemeklerini sevmirsən. Mən yani ki çok təəccübləndim. Yok yemirəm. Sonra gül kələmi. Ümumiyyətlə mən istifadə eləmirəm. Mən bilirəm ki gül kələmi çok faydalı bir şeydir. Yani tərəvəzdir. Ama mən onu istifadə eləyə bilmirəm. Onun qorxusu mən hər yerimən boğuluram. Aa, gül kələmi yemirsən. Çin mətbəxi, suşu falan heç yemirsən. Yemirəm. Heç yemirəm. Mənim üçün bir nömrəli yeməklər bu Azərbaycan mətbəxi. İkinci növbədə Gürcü mətbəxinə çox önəm verirəm, çox sevirəm. Və Rus mətbəxi, əslində Rus mətbəxində yəni böyük bir seçim yoxdur. Orada borçdur, blinçiklardır. Ukrayna mətbəxi də artıq. Hə, qoy olsun bu. Yəni Ruslarda nə var? Yəni orada yeməklər belə çox bizim kimi deyil. Yəni. Paytaxt salatı falan filan. Onun da dərinə getsən, paytaxtdır. Bəlkə də onların deyil. O da ola bilər. Yəni hər şey ola bilər. Ama yine de demek istedim ki benim için bir növrede yani Azerbaycan mətbəxidir. Sonra Gürcü mətbəxini çok sevirəm bunu. Çok sevirəm. Yani bunu... Ben bizim mətbəxdə en çok sevdiklerimden yani ki küküdür. Kükünü çok sevirəm. Ha, kükü de güzeldir. Fendirli, göğertili, tabi çok sevirəm. Sevdim, sevirsin. Sadece bu yıl bu tabandır. Ama bir gün buna ileri hazırla burada. Yani bu normal bir şeydir. Yani, Eliyeydi. Tam, o da diyetik bir yemeğe sayılır da yok Nura? Aslında ha, aslında adi xəmirle olan da, mayasız xəmirle. Mayasız xəmir, o da olar. Ha, olar. Ha da pendir, göğerti. Sadece yani. Olarak ben bir neçə vaxtı unu çıxarmışam rasyonumdan. Bunun yerine yulaf unundan istifadə edirəm, düyü unundan istifadə edirəm. Böyle klipsi, kreker falan böyle şeyler hazırlayıram. Nuru, benim için maraqlıdır. Sen kere yağı yiyirsen yoksa yok? Evvel yiyirdim, indi yemirəm neçə vaxt. Yani ümumiyyət için olmaz yemək. Yok, olar yemək ama ki yemirəm. Son vaxtlar yemirəm. Biraz yani kere yağı, smitan falan bunları rasyonumdan çıxartdım. Ve kilo verdim. İndi bol geyinmişəm diye belə görünür. Bilmirəm, ben o biri belli işte 1800... çok böyle... Rahat bir şey gibi, İmam dedi bu boyda kalsın. Yok, neçə illər mən səni tanırım 1860. Maşallah. 1868-ci ildən mən səni tanırım. Sən maşallah bugünə qədər yani her şey güzeldi. Yani çok mükemmel görsənirsən. Akbir, ne yeniliyim var? Yeniliği her şey əladır. Birincisi, yeni mahnı təqdim eləmişəm boyaqlılarda. Hadi durma. Hakan Erol'a ve Leyli'ye Erol. Çok sevdiğim mahnılardan. Bu verilişdə, sənin verilişində mən bunu yine ifa eləyərəm. Ama qabaqda yani işler var, yine de yeni mahnı var, yine de yeni... Ama xayiş edirəm, bundan sonra seçeceğim mahnı bu kadar sevilen olmalıdır. Başlı. Yani sıradan bir mahnı olmasın.
Sen çok geç geç çıkardın ama çıkarttığın mahnılar uzun iller yaşıyor. Aslında bu güzel bir pozisyadır. Ne kadar sen az az görsensen, sen ne kadar az az yeni bir lahirleri görsensen, o kadar da seni yani değerlendirirler. Ben böyle fikirleşirim. Ben düşünürüm ki senin efirlerden uzak olman, gec gec yeni işler çıkarmanın sebebi odur ki sen her zaman işleyirsen, çünkü senin seven öz belediğinde dinleyicilerin, müşterilerin var, banketler, toylar falan filan, işin oldu diye sen o kadar telefonu ama ben sana bir söz demeliyim, efendim. Sen sahneye çok yaraşırsan, sen çok yaraşıklısın. Sen çok güzel musiğini öyle güzel böyle hareketlerle hadi hadi söyle de sen böyle baktım Vüsalen'in verilişinde neçe güzel hem de operatörlere de hava olsun orada bir şey çekmişler. Evet. Klip kimi çekmişler. Görürsen sen Necip bunu çok başa düşürsen ki yani orada çok güzel bir çekiliş var. Ben bütün ATV kanalına özlerine teşekkürlerimi bilirim. Çünkü orada hakikaten yani operatörler çok muhteşemdi. Çok sağ olun, sağ olun. Teşekkür ederim. Hem de ben formata uygun bir verilişlere çıkıram Nura. Mene aziz olan, benim bilmem, yani buna ben önem vermiyorum. Esas benim için formata uygun verilişler olsun. Senin verilişin hakikaten formata uygun. Çünkü sen burada tek konaksan. Yok, tek konaktan söhbet gelir. Çok adam olanda burada adam seçimeliyor. Burada sen varsan, burada özel medya var. Burada ümmetçin dostlarımız ATV var. ATV kanalı var. Ona göre yani ben yok yani diyebilmem. Ona göre hiç... Yani hiç aklıma gelirdi ki böyle bir veriliş olabilir. Bak buralarda, ticaret merkezinde. Yok, bunu ancak Nur. İnsanların gelip geçtiği bir yerde. Yok, bunu ancak Nur. Bunu ancak Nur'a teşkil edebilir ve güzel de alınır. Demeli burada iş gelir. Kamera gelsin bunu yakından çeksin. Lobyanı blenderdan geçirdik. Doza hele geçirmemişi. Yok hala. Şimdi geçirdeceğiz. Doza hele geçirmemişi blenderdan. Kökle soğanı kovurduk duru yağda. Onu da əlavə elədik bura. İndi blenderdan keçirir. Duz istiyor tutulmuşsan. O başlıkta kök de vardı ya. Zorba göre de indi bakar. Paştet, bəli. Ümumiyyətlə, bütün nə paştet olursa olsun, ora qaynanmış ya da qovrulmuş kök getməlidir. Biraz da. Baxarıq da indi. Gel biraz da verin. Qozun ziyanı olmaz. Bəli. Təzliyi qaldıraq. Təzliyi qaldıraq. Mənim ben belişdə çalışıram ki, az ingredientlərlə, az məhsullarla tez başa gələn dadlı yeməklər hazırlayaq. Yəni, örgəşliyimiz hər bildiyiniz belə hamının bişirə biləcəyi bir reseptlər deyil. Həndə bu ölkədə özdə çox subay insanlar. Ona görə yani subay insanlara da o önəmlidir ki, yani ya sen səhər durdun, yani mütləq hansısa bir yani sen ingredient. Yani onlar faydalı olsun ki, yani sen səhər yeməyə, sonrası axşam yeməyə nəsə hazırlayarsan ki, yani tək yaşayırsan. Mən subay insanım, başa düşürsən. Mən hər gün tək qalaram. Mən bilmirəm nə özün üçün hazırlayım ki, yani həm qadlı olsun. Alırsan ağbozu da özün sormuşsan, bizim kimi istadıb həllə. Mən birinci dəfə bunu görürəm. Yani ha, axşamdan suda istadırsan, sonra durursan, qabığını soyursan, olur belə ağappaq, həm də olur artıq diyetik. Onun bəzi yağları falan her şey gedir. Olur biraz diyetik. Yani bu hal hazırda... Vitaminler çok azdır, değil mi? Yok, vitaminleri yerindədir ama sadece olur, kalorisi biraz azalır. Aziz değerli izleyicilerimiz, yani ben birinci defa bunu yaşadım. Çok güzel. Sonra? Sonra bak, ah lobya gelir. Bizim tarlanın ah lobyası var. Alırsan o da diyetikti yani. Kaynadılmış hazır. Köftü soğanlı biraz duru yağda onu öldürürsen, pişirirsen. Ve hamsını blenderıyorsan, tuzun üstü artık kudurursan hazır. Şimdi kara çörek kovurmuş ama üstüne çekeceğim yemeğimiz hazır. İnan ki əziz tamaşaçılar, bir gün mən çox şey bildim və inanıram ki, yəni qabaqda məni bəlkə də yeni bir proyekt gözləyir ki, mən səndən faydalanaram, yeni bir proyekt açaram, yeməkləri hazırlayacağam. Həqiqətən sən Instagramda və ya TikTokda falan oturub eləyə bilərsən bunları. Subay oğlansın, otur özün üçün qəşəng yeməklər bişir. Öz menecerimə hərdən deyirəm ki, İncaq, bəlkə biz
neyse bir yeni bir proyekt açar yani YouTube'da. Yani bu cür bir öz yaşam tarzı. Ha yani bu cür böyle bir şey aç. Bilmiyorum fikirleşirim hele ki bilmiyorum. Ne vakit lazımdı ona? Işık lazımdı, kameraman lazımdı. Özel medya ola ben yani. Neyi düşünmeliyim? Özel medya var. Kimeli, bu artık hazırdı. Tuzuna bakmadık ama. Tuzuna? Tuz vurmuştun. Vurmuştum. Hep biraz bırak tuz. Belki sen tadına bakarsanız yoksa. Yo, tuz az olacak. Ben bilirim. Ben tuz az yiyeyim diye bana uygun olunur hemşem. Beş çöreleri niye göre kızdırmışsın Aynur'a? Çöreleri kızdırırım kara çöreği ki elbette o... kızdı. Yok. O çöreler kızartmışam. Çöreleri kızartmışam, çöreler hazırdı. Çok maralı, isteyem o tarafına bakmak. Bunu geçen hazırlıyoruz, yemeğimiz hazırdı. Görsün ne tez. Fikir verirsiniz, yani yemeğler çok tez boşalır. Yani bizde bir tane neydi? Biz evde ekip getirmiştik. Biberleri kebap edip hazır getirmiştik ki burada baktığımız zaman gitmez. Usulü çok böyle rahattı. Rahat. Bunu da bağladık, bu artık kaldı. Yani üreyenle bak sizin bir aydan bunu sonra... Ümit de böyle olmalıdır. Onu kaynadandan sonra eleyelim. Şimdi onu kaynatacağım evde, öyle bağlayıp saklayacağım. Ya da ki bu böyle kalacak, Soyduğunca koyacağım, bir neçe günden sonra özünü tutacak, yiyeceğim. Evet. Yani ele de olur. Yaşın. Artık hazır. Artık hazırdı. Sen kabuğu götür gel bura, boş kabuğu. Her gözlüğün. Niye? Ama bir şartla da Nura, sen tadına bakmalısın da. Yani ben tek gitmeldi, bir dakika. Ben tek bakmıyorum da tadına. Bura hele zeytinyağı gitmeldi. Yo, orada iki boş kabım var, onu getir. Geçen. Zeytinyağı da. Delişimizin bitmeyene çok az vakit kalır. Çayı belki tezeleyim. Ben bir başladım, bakın ümmetçen necedir bu ondan da sonra çayı... Bunu biraz çok boğurmuşam. Bu kaldı. Ha, küncütü de var. Yani onu hazırladın, mütləfən yeməlisən. Yani neyse gözləmə, yani böyle bir şey lazım deyil. Bunu böyle düzelttin, koydun, eve qonaq gəlir akşam. Gəldilər, oturdular. Böyle geçen gözümüz için televizora baxa-baxa yediz. Qablar da batmadı. Doğrudan necədir, beğendin mi dadı? Uşaqlar, mən yenə də bizi izləyən tamaşaçılar. Bunu mən kameraya görə, verilişə görə demirəm. Həqiqətən mən Nuranı neçə illər tanıyıram. Bilirəm o nəyə qadirdir. Yəni hal-hazırda mən belə bir dad dadıram ki, bu həqiqətən çox mükəmməldir, Nura. Bəs sən, zəhmət olmasa səndir bağda. Deməli, Park Bulvara minnətdarlığımı bildirirəm bu gözəl şəraiti bizə yaratdıqlarına görə. Var olsunlar. Və bax, bu gözəl işıqları görürsən, neon az. Özəl media ümumiyyətlə neon az şirkəti ilə çalışır. Bizim studiyaları onlar bəzəyirlər. Onlara da təşəkkürümü bildirirəm. Əkbər, sənə təşəkkürümü bildirirəm ki, bugün gəldim, baxdım. Bilirəm ki, tədbirə getməli, sənin tədbirin var. Çox sağ ol ki, gəldin. Yox, mənim borcumdur. Birincisi, mən öncədən demişəm ki, mənim dostlarımın uğuru öz uğurum kimi hesab edirəm. Nura, həqiqətən səmimi olaraq mən sənə böyük bir uğur arzu edirəm. Çünki seçim çox gözəl seçimdir. Özəl media varsa orada mütləq fərqli bir proyekt olmalıdır. Nuriçkin, davamlı olsun. Teşekkür ederim. Çünkü sen həqiqətən yani neçə illər öncə sən kanallarda işləyirdin. Yani səndə həmişə aparıcı var. Ona görə yani sənə bu ümumiyyətlə veriliş aparmağa çox yaraşır. Deməli bir təşəkkürüm var. Bizim baş sponsorumuz Virgaya. Qonağımız Əkbərə və aşbazımız Tərənə xanıma. Tərənə xanım danışmır. Çox sağ olun. Ay qız, bir arada bir sözlü səsi eşitsin. Yo, burada danışan var da. Virga çayları haqqında çox danışmağa ehtiyac yoxdur. Bilirəm ki, hər birimizin evində Virga çayı var. Ümumiyyətlə, mən fəxr edirəm Azərbaycanda istehsal olunan uğurlu olan şirkətlər olanda mən öz adıma fəxr edirəm. Yəni, biz niyə hardansa çay almalıq? Özümüzdə yetişdiririk, istehsal da edirik. Biz ümumiyyətlə fəxr edirik ki, biz Azərbaycanlıyız. Var olsun Azərbaycan. Bayağı mahnında çox güzel. Yeni bir mahnı gəlir. Mənim sevdiyim bir mahnıyla tamaşaçılarla sağollaşıram.
Bugünlük bu kadar. Sağ olun. Yazsam kitap sayfa yetmez. Sen uzaklarda olan da boğazımdan su da geçmez. Kimi görsem sarmaş dolar, düşünürem olsaydın kar. Bu yüreğim galar çaş baş, solar sensiz yavaş yavaş. Kalbim elinde, son sözüm sende. Bile bir fırsat düşmez kimseye. Hadi hadi durma, hadi oyna sen keyfini. Hiç bozma, hadi hadi durma, uzak olmaz sevgimiz için oyna. Hadi hadi durma, hadi oyna sen keyfini. Hiç bozma, hadi hadi durma, uzak olmaz sevgimiz için oyna. Hadi hadi durma, uzak olmaz sevgimiz için oyna. Hadi hadi durma, hadi oyna sen keyfini hiç bozma. Hadi hadi durma, uzak olmaz sevgimiz için oyna. Verilişin baş sponsoru Perga Çayları. Sponsorlar Bizim Tarla ve Bizim Süfre. Nuranın Mətbəxi.